Selam dostlar, həzzah sevər qardaşlar, hər birini salamlayıram. İnşallah baharın nəfəsi duyulur. Allah hər birinizin işini avand eləsin, işləriniz rast gəlsin. Atlarımın yanındayam. Bir-bir, biraz uzun məsafədir. Bir-bir hamısını çəkeyim. Allah nəsib edərsə, bu il bu atlar hamısı Saxavat qardaşa satdığım qaratla xoruzdan bala verməlidirlər, inşallah. Xoruzun balası burada. Karagözün balası. Ve yine Karagözün linyası nevesi diyek. Horuzdan boğazdı inşallah. Hay güzel. Allah nasip ederse bu coşardan boğazdı. Müzadil kardeşin canı sağ olsun. Xahiş elədim coşarı getirdim. Kərim aydan yekatların biridir. Haydəllər dəlisi. Haydəllər dəlisi. İnşallah sanılı günlər qalıb. Kərdayı öyrətmək istəyirəm. Allah nəsib edərsə Kəlbəcərə hazır aparmaq istəyirəm. Bez nişan, heç bir nişanəsi yoxdur. Heç bir. Kəlaynaq. Hadi kəlaynaq. Bu da kərat. Gözəl oğlan. Dinç durmur yerində. Gözəl balam. Hansı kər qulan? Mənim qapıda kər qulan deyir. Bu da yenə xoruzun oğludur. Balaca xoruz, bala xoruz. Xoruzun nişanəsi, diğer atlar, mindiğim atla çağdaşdı, bu da kər qulan, Allah, bu da Qaramaydan biri, bir yaxşı videonun önünde o Qaramaydan yox idi. Ümumiyyətlə bu, bugün çəkdiyim videoda atlar, tərəkəndə şəkildədir. Bütün atlarım cəm bir yerdə deyil.